Milli Hidrometeorologiya xidmətindən kanalımıza verilən məlumata görə, oktyabrın 6-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək. Temperatur gecə 14-18, gündüz 22-26 dərəcə isti, atmosfer təzyiqi 765 mm civə sütunu, nisbi rütubət isə 45-55% təşkil edəcək. Naxçıvanda da gün ərzində yağıntı gözlənilmir. Havanın temperaturu 21-27 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında da oktyabrın 6-sında yağıntı ehtimalı yoxdur. Gecə və səhər bəzi yerlərdə arabir duman olacaq. Mülayim şərq küləyi əsasən şərq rayonlarında arabir güclənəcək. Temperatur gecə 14-18, gündüz 23-28, dağlarda gecə 2-7, gündüz 13-18 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.